Amma bu həftə ucqar bir kənd məktəbinin gənc müəllimi bütün bu iddiaları alt üst etdi. Söhbət Lənkəranın Jidi kənd orta məktəbinin ibtidai sinif müəllimi Leyla Qarazadədən gedir. Nə gözəlsən bugün deyərək şagirdlərində özgüvən formalaşdıran Leyla müəllimənin yaydığı görüntülər bütün ölkədə məşhurlaşdı. Nə gözəlsən Sıraya. Ay Sıraya. Bu gözəlliyi hardan səndə? Sağırsan, nə gözəlsən? Sən bugün necə də gözəlsən, Sevgiyə? Bəli, ardınca onun bu müəllimənin modul tipli məktəbdə Ucqar kəndin şagirdləri üçün təşkil etdiyi kinoteatrı gördü. Əlinə balta alıb ət doğrayan şagirdlər ayaqlarını partanın üzərinə qoyanda başını aşağı salıb jurnal yazan, məktəblilərlə əlbəyaxa çıxan, onları çubuqla çırpan müəllimlərin görüntülərindən sonra Leyla'nın paylaşımları gözümüzü, könlümüzü oxşadı. Təhsilimizin gələcəyinə ümidimiz artdı. Əziz tamaşaçılar, Leyla müəllimə indi bizimlə birbaşa bağlantıda olacaq. Özü də Lənkəranın Ucqar Jidi kəndindən bizə bağlanır. Hər vaxtınız xeyirli olsun, Leyla xanım. Salam, hər vaxtınız xeyir olsun. Sizi salamlayıram. Necəsiniz? Təşəkkür, siz necəsiniz? Uşaqlar necədir? Mən də yaxşıyam, uşaqlar da yaxşıdır. Hamımız yaxşıyam, təşəkkür edirik sizə. Leyla müəllimə, öncə sizi tanıyaq. Harada təhsil almışsınız, necə oldu, gəldiniz bu məktəbdə işlədiniz? Mən Leyla Qarazadə, 23 yaşım var, Lənkəran rayonunda işləyirəm, yəni Lənkəranlıyam. Lənkəran Dövlət Humanitar Kollecini bitirmişəm və 2018-ci ildən etibarən Lənkəran rayon Jidi kənd ümumi orta məktəbdə ibtidai sinif müəllimi olaraq çalışıram və fəaliyyət göstərirəm. Tələbə olan illərindən etibarən düşünmüşdüm ki, Lənkəranın ən ucqar kəndlərindən birində işləyim. Lənkəran da olmazsa, başqa ucqar kəndlərdə işləyim. Çünki düşünürəm ki, müəllimə həqiqətən də orada ehtiyac var və müəllim həqiqətən də orada lazımlıdır və gərəkdir. Təşəkkür edirik sizə buna görə. Leyla xanım, necə oldu ki, sizdə bu ideya yarandı ki, uşaqlarda özgüvən hissini formalaşdırasınız? Mən uşaqlara dəhlizdə, çöldə və yaxud hər yerdə uşaqlarla vaxt keçirərkən onlarda özgüvən əksikliyini görürəm. Bu da onların əsasən xəyal dünyasının çox kiçik olduğundan irəli gəlir. Çünki onlar özündən başqa bir dünyanın olduğunu düşünmürlər. Elə bilirlər ki, sadəcə buradan ibarətdir. Və mərkəzə yaxın uşaqlara deyim və yaxud oradakı şəraitə belə sizin yaxşı mənasına həsrətlə baxdılar. Çünki burada heç bir əyləncə mərkəzi, parkların olmamasıdır buna səbəb. Mən çalışdım ki, onlara başa salıb izah edeyim ki, işte siz onlardan əksik deyilsiniz. Siz hamınız uşaqlarsınız, bu dünyanın rənglərisiniz və özünüzün rənglərini görün və həmişə özünüzə inanın. Və əgər siz bu kənddə yaşayırsınızsa, bu kəndin gələcəyi üçün siz çalışmalısınız deyə onlara izah edirdim həmişə. Bizdə belə bir stereotip var ki, Leyla xanım, müəllimlər nə qədər sərt olsa, uşaqlar nə qədər pərdə saxlasalar, ara saxlasalar daha yaxşıdır, daha çox hörmət edərlər uşaqlar buna. Bəs siz belə bir uşaqlarla ünsiyyət qurandan sonra, özünüzə yaxın buraxandan sonra nəsə problem yaranmadı ki, onların davranışında, ünsiyyətində, sinifdə, söz qulaq asmaqda, belə demək olarsa? Xeyr, düşünürəm ki, şagirdlər özlərini həmişə ən səmimi bildiyi ortamda xoşbəxt görür. Çünki onlar özlərini həmin dünyada tapırlar. Onlar müəllimdən nə qədər qorxsalar, nə qədər çəkinsələr, onlar özləri ola bilməzlər. Yalnız qorxu gücü ilə müəllimə tabi olarlar və mən bu düşüncələrdə olan biri deyiləm və həmişə düşünmüşəm ki, sevgi yolu ilə onların qəlbinə yol açmalıyam və sevgi gözü ilə məni görməlidirlər və bu dərsdən çox gözəl effekt verir. Çünki sevgini ötürsən, qarşılığında sevgini alarsan, xoşbəxtliyi ötürsən, qarşılığında xoşbəxtliyi alarsan, qorxu gücü ilə, nəyinsə gücü ilə məncə təhsil vermək və uşaqları xoşbəxt etmək mümkün deyildir. Bir də Leyla xanım, bu cür mühiti digər siniflərdə, digər məktəblərdə yaratmaq üçün nə etmək lazımdır, nə məsləhət görərdiniz? Məncə müəllimlər düşünməlidirlər ki, dərs dediyi şagirdlər başqa birinin dünyasıdır. Onlar həqiqətən də gözəldirlər. Yəni, onlara toxunmaq, onların gözəlinə rəng atmaq və onları daha da inkişaf etdirmək üçün onlar bir
çözüm bir yol aktarmalıdırlar. Çünkü bence biz çalışmalıyız ki, müəllim olarak, bir mayak olarak çalışmalıyız ki, öz geleceğimizi yaxşı formalaşdıraq, həqiqətən də vətənə, millətə xeyirli övladlar yetiştirək. Kinlə, nifrətlə, qəzəblə böyüdülmüş uşaqlar həqiqətən də sabahki cəmiyyətdə bizə xeyir verə bilməzlər. Və mən müəllimlərə məsləhət, həqiqətən də məsləhət deyil, bir xahiş edirəm ki, gəlin bir olaq və bu yolda irəliyik. Çünki indi dərs dediyimiz hər bir şagird sabah gələcəyin bir ailələri olacaqdır, fərdləri olacaqdır. Və mən əminliklə bunu bildirirəm ki, biz indi onların qəlblərinə toxunsaq, onlar gələcəkdə neçə-neçə qəlbləri şad edəcəkdir. Həqiqətən də uşaqların sizi necə də sevdiyini elə biz buradan canlı olaraq gördük, sizin saçınızı düzəltdi. İşinizdə uğurlar, belə bir çətin və məsuliyyətli işinizdə. Təşəkkür edirik sizə və yeni-yeni paylaşımlarınızı, videolarınızı gözləyirik. Çox sağ olun, təşəkkür edirəm və buradan ekran qarşısında olan və sizin hamınıza demək istəyirik ki, siz necə də gözəlsiniz və həmişə gözəl olaraq qalın, sevgi ilə qalın. Təşəkkür edirik, çox sağ olun, minnətdaram. Əziz tamaşaçılar, əziz izləyicilər, biz Leyla Qarazadənin timsalında uc qarlarda çalışan həvəsli gənc müəllimlərimizdən yalnız birini izlədik. Amma bu cür pedaqoqlar təbii ki, çoxdur.